Hörmətli media nümayəndələri, hamınızı salamlayıram. Bilirəm ki, çox yorulmuşsunuz. Milli Şura, Demokratik Ölər Milli Şurasının növbəti toplantısı həddən artıq uzun çəkdi və siz də əziyyət çəkib sona qədər gözləmişsiniz. Təşəkkür edirəm. Bu sessiya haqqında, sessiyanın qərarları haqqında Milli Şuranın icra aparatının rəhbəri, bugünkü sessiyanın sədri Eldar bəy məlumat verəcək. Çox sağ olun. Həqiqətən də siz iki sessiyada artıq siz çox gözləməli olursunuz və biz başa düşürük ki, sizdə yaman yoruruq. Ancaq bu çox vacib məsələlər müzakirə olunurdu həm keçən sessiyada, həm bu sessiyada. Milli Şuranın seçkidə iştirak konsepsiyasından bağlıdır. Siz bilirsiniz ki, bizim vahid namizədimiz Rüstəm müəllim hal-hazırda onun seçkilərə qatılmağa mani olan bəzi hüquq problemlərinin həllinlə məşğuldur. Bu haqda mətbuatda çox deyilir, bu bəllidir. Və Rüstəm müəllim bu vəziyyəti nəzərə alaraq Milli Şuraya müraciət eləmişdi və təklif eləmişdi ki, Milli Şuradan başqa namizədlər də bu seçkilərə qatıla bilərlər. Yəni, belə bir təhlükə yarana bilər ki, Milli Şura seçkilərin kənarda qalır. Bu təhlükəni qabaqlanmaq üçün Rüstəm müəllim belə bir təklif irəli sürmüşdü. Bu ideyanı reallaşdırmaq üçün, yəni, Milli Şuranın seçkilərdə iştirakını təmin etmək, bütün hallarda Milli Şura seçkilərdən kənarda qalmasın ideyasını reallaşdırmaq üçün iki təklif irəli sürülmüşdü, iki ideya var idi. Onların müəyyən bir variantları da müzakirə olunurdu. Əsas nə idi? Yəni, ya vahid yeni bir ehtiyat namizədi, hamı bir namizədə dəstək verir, ya da bir neçə namizədlə gedirik seçkilərə və həmin namizədlər də seçki kampaniyasının bir yerdə aparırlar və səs verməyə müəyyən bir müddət qalmış, qanunda nəzərdə tutulduğu kimi bir nəfərin xeyrinə onlar öz namizədlərini geri götürürlər və ən şanslı namizəd olur əsas namizəd. Hər iki ideyanın tərəfdarları da var idi və tənqidi yanaşanlar da var idi. Bu da onunla bağlı idi ki, hər iki ideyanın müsbət tərəfləri də var idi. Ancaq Azərbaycan reallığında onları reallaşdırmağa mane olan amillər də var idi. Ona görə də çox ciddi müzakirələr gedirdi. Keçən dəfə 4 saata yaxın müzakirələr, indi də 4 saata yaxın müzakirələr. Və sonra da səs verməyə qoyuldu. Və açıq deyim, səs verənin özü də onu göstərdi ki, bu iki təklifin hər ikisi kifayət qədər tərəfdar qazanmışdı Milli Şurada. Və demək olar ki, bir səs fərqlə 43-42-yə ehtiyat, vahid ehtiyat namizədinin yolu bu variantı üstünlük qazandı bir səs üstünlüyü, yumuşaq səs vermə yolundan. Bu o deməkdir ki, yaxın günlərdə Milli Şuranın növbəti iclasında artıq bu məsələ konkret xarakter almalıdır və o dövrə kimi də yəqin partiya sədrləri, ictimai qurumlar, Milli Şuraya daxil olan bunlar məsləhətləşmələr aparacaqlar ki, bu ideyanı reallaşdırmaq üçün konkret şəkildə artıq. İndi hələ demək tezdir, konkret adlar çəkmək də tezdir. Ona görə ki, mətbuatda çəkilən adları çəkilən adamların bir qismi artıq elan etmişdir ki, biz onlar bu prosesdə şəkillənmək niyyətində deyirlər. Ancaq eyni zamanda bugün belə bir fikirlər də səslənildi ki, onlar bilsin, onlarla bir daha danışıb, onları bu dəvət eləmək olar bu prosesdə iştirakla bağlı. Ona görə də hələlik ideyanın özü qəbul olunub. Elə dediyim kimi, o bir səs fərqindən bu onu göstərir ki, Milli Şura həqiqətən də demokratik bir təşkilatdır. Bizdə sərbəst müzakirələr gedir, sərbəst səs vermə yolundan biz öz qərarlarımızı qəbul edirik. Ona görə də bugünkü qəbul olmuş qərarla bu qədər. Hansı suallarınız olsa, mən və İsa bəy cavab verməyə hazır. Biz Milli Şura seçkiyə gedir mi? Sözsüz, Milli Şura seçkiyə gedir. Biz Cuma'da var. Temsilə səhətlərdə yoxdur. Yox, yox, yanlış informasiyadır. Ayın sentyabrın 9-una qədər toplanmış imzaları
təqdim etmə imkanı olmalıdır mən bilən. Və bu o deməkdir ki, 5 gündə Mərkəzi Seçki Komissiyasının demokratik düşərgədən olan real namizədlərin seçkidə iştirakla bağlı müraciətlərinə cavab vermək üçün məsələni uzatmaq imkanları var qanunvericiliyə görə. 5 gün ərzində cavab verməlidir. Sentyabrın 9-undan 5 gün çıxsaq, deməli sentyabrın 4-ü bizim üçün son gündür. Bir 10 gündə tamamilə kifayətdir ki, verilən namizəd üçün imzalar toplansın, yoxlanılsın və Mərkəzi Seçki Komissiyasına təqdim olunsun. Ona görə də çox məhdud da olsa, hələ bir neçə gündə ən azı bizim zamanımız var vəziyyət dəyərləndirməyə və təbii ki, biz dəyərləndirməyə çalışacaq. Olar sual vereyim. Sual verməkdən öncə bir şey qeyd eləmək istəyirəm. Xahiş edirəm, bizim qərarlarımızı düzgün qəbul edərsiniz. Biz bugün qərar qəbul etmişik üçün biz Rüstəm müəllimin vahid namizəd kimi, onun namizədini axıra kimi müdafiə edirik. Rüstəm müəllim Milli Şuranın vahid namizədidir və o vaxta kimi ki, qanun imkan verir, o hüquqi problemləri həll edib, seçkilərə qatılmaq imkanı nə qədər varsa Rüstəm bəyin, o qədər də Milli Şura onun namizədini müdafiə edir və ona bu işdə dəstək verir. Sadəcə olaraq bu ehtiyat vahid namizədi o hala nəzərə tutulub ki, Rüstəm müəllimin sünni qarşısına duran o qaldırılan o problemlər, hüquqi problemlər əgər vaxtında öz həllini tapmasa, onda artıq ehtiyat namizəd konsepsiyası onda reallaşacaq. Onlar ehtiyat vahid namizəd kim olacaq? Siyasətçilərdən olacaq yoxsa qeyri-siyasətçilərdən olacaq? Bir də İsa bəy, siz ehtiyat vahid namizədin xeyrinə namizədliyinizi geri götürmək istəyirsinizmi? Bizim üçün prinsipial məsələ demokratik qüvvələrin seçkilərdə iştirakıdır. Və biz Milli Şura konsepsiyasına razılaşarkən, Rüstəm müəllimin vahid namizədinə razılaşarkən bu mövqeyimizi aydın şəkildə ifadə eləmişik. Və xatırlayırsınızsa, iyulun 2-sində Rüstəm müəllimin namizədliyi müəyyənləşərkən mən bildirmişdim ki, ehtiyat variantlar haqqında da düşünmək lazımdır. O zaman bu təklifə diqqət yetirilmədisə, zaman keçdikcə o təklifin zəruri olduğu qəbul edildi və son vaxtlar bu məsələnin müzakirəsinə başladıldı. Əlbəttə, Milli Şuranın növbəti vahid namizədi müəyyənləşəcəksə, biz də buna çalışacaq ki, müəyyənləşsin və bizim üçün burada hər hansı bir məhdudiyyət yoxdur. Biz Milli Şurada təmsil olunan dəyərli ziyalılarımızdan hər hansı birinin vahid namizəd kimi müəyyənləşməsini qəbul edirik. Milli Şurada təmsil olunmayan Rafiq Əliyev kimi dəyərli ziyalılarımızın vahid namizəd kimi qəbul edilməsini mümkün hesab edirik. Onlardan hər hansı birini müəyyənləşdirməyə çalışacaq və o halda təbii ki, Müsavat Partiyası həmin namizədin qələbəsi üçün çalışacaq. Və burada da qeyd olunduğu kimi, bütün bu mürəkkəb situasiyada bizim hələ bir neçə gündə zamanımız var ki, Rüstəm müəllimin vətəndaşlığı ilə bağlı məsələlərin aydınlaşmasını gözləyək. Yəni bir neçə gün zaman hələ ki var. Konkret neçə gün müəyyənləşəcək? Burada konkret neçə gün deməklə məsələ həll olunmur da. Çünki imza toplamaq məsələsidir. 40 min imza toplanmalıdır. Biz müsavat olaraq gücümüzü arxayınıq ki, 5-6 günə bu imzaları toplaya da bilərik, yoxlaya da bilərik, sərgiyə salıb təqdim eləyə də bilərik. Amma bunun setnot şərtində olmaması üçün bir 10 gün müddət olması məqsədə uyğundur. Ona görə də bütün bunları hesablayıb vəziyyətə uyğun qərarlar verəcəyik. Yəni, bir gün o yana, bir gün bu yana dünya dağılmayacaq. İstəmirəm, və bu namizədliyi rədd sürülərkən, xəbər var, yəni məlumatınız var. Bu məsələləri mən bilən siz keçən dəfə soruşmuşsunuz. Buyurun. Namizədliyi ilə bağlı. Səhv edin, İstəmirəm, yeni ehtiyat namizəd, vahid namizəd seçilənə qədər sənət problemlərini bir ölçüyə gəlsə, namizədliyin irəli sürsə, yeni seçilən namizəd geri çəkiləcək yoxsa yox? Çünki bu halda təbii çəkiləcək. Çünki Milli Şuranın bütün üzvləri üçün Rüstəm müəllimin vahid namizədliyi birinci prioritet variant. O zaman Rüstəm müəllimin vahid namizədliyi qeydə alınmaya bilər və demək seçkidən kənarda qala bilər. Ona görə də ehtiyat variantlar üzərində düşünürük ki, heç bir halda demokratik şərgə seçkidən kənarda qalmasın da. Aydın olmayan bir şey var burada. Olar mən sualım. Seçki gününə qədər, son günə qədər Rüstəm müəllim gəldi və yeni seçilən namizəd geri çəkildi Rüstəm müəllim xeyrinə. MSK-da son qeydiyyatın son gününə qədər Rüstəm müəllim qeydiyyatı almadı və sonda da açıqlandı ki, bir gün qalmış misalsın. Namizədli qeydə alınmır. O zaman ne olacaq?
Bunlar texniki məsələlərdir və bu məsələləri zaman baxımından da, seçkidə iştirak baxımından da həll etmək variantları var. Olar mı? Natiq cavabdır bizim yorumumuz. İki sualım var. Belə bir məlumat var ki, Eldar Ramazovun İsa Qəmbər namizədinin artı irəlisində haqqında fikirləşimlər və artı sənədlərin haqqında. İkinci sual. Milli Şuranın sesiyaları niyə qapalı keçirilir? Qapalı keçirilməsi təkid edənlər, belə bir fikir var ki, təkid edənlər və bu tətbiq irəli sürənlər hakimiyyətin maraqlarını işləyirlər. Bu doğrudur mu? Buyurun, Eldar Məlum Bey, İsa Qəmbər. Sağ ol. Deməli, bunu mən deyim, mən sual verirəm, bunu deyənlər var. Deməli, mən başa düşmədim burada sadəcə o hakimiyyət hakimiyyətin nə dəxli var bu məsələyə? Bir də hakimiyyət maraqlarına çalışırlar ki, onlar kapalı kesimə içərdəki söhbətə çıxma. Amma içərdə söhbətə çıxır. Telefonla bizə məlumat ötürürlər. Sən açığını deyim. Biz hesab edirik ki, bir sıra məsələlər var, daxili təşkilatı məsələlər var. Onların müzakirəsi kapalı keçməlidir, hər bir təşkilatda olduğu kimi. Və ondan sonra da mətbuata açıq informasiya verilməlidir. Eyni zamanda gündəlikdə olan məsələlərdən asılı olaraq biz sesiyalarımızı həmin açıq da keçiririk, jurnalistlərin iştirakı ilə də keçiririk. İndi nəzərə alın ki, üçüncü iclas ancaq gündəlikdə olan məsələlər sırf daxili təşkilatı məsələlər olduğuna görə bu qərarlar qabulu. Ancaq sabah yenidən gündəlikdə başqa məsələlər olanda biz o ictimai marağı nəzərə alaraq yenə də sesiyamızı açıq keçirəcəyik. Amma bu sizin xeyrinizə, ziyanınıza deyil mi qapalı keçirmək? Çünki dezinformasiya yayılır. Natiq bəy, siz müsahibə almırsınız. Sualınızı verirsiniz. Sual verir. Eldar bəy cavab verir. İcazı verirsiniz, mən də sizin sualınıza cavab verərəm. Bu sizin ziyanınıza deyil mi qapalı keçirmək? Çünki dezinformasiya yayılır. Ay Natiq bəy, bu müstəntiq tonunu burax. Müstəntiq tonu deyil. Bunun heç bir jurnalistdə, heç bir jurnalistikaya da xeyri yoxdur. Biraz səbirli olun. Müsavat parçası olaraq biz sesiyaların açıq keçirilməsinin tərəfi. Bəli. Alim məclisin sesiyaları açıq keçirilir. Bütün siz normaları artıq keçirsiniz. Bu cür jurnalistik olmur. Nə Qərbdə, nə Azərbaycanda bu cür jurnalistik olmur. Müsahibə sual verib, onun sözünü kəsmək, onun üstünə hücuma keçmək bu jurnalistika deyil, bu kobudluqdur. Xahiş edirəm, hamınız nəzərə alın. Amma biz tək başına qərar qəbul etmirik. Milli Şura bir çox qüvvələrin birgə fəaliyyət göstərdiyi bir qurumdur və qurumda hansı rəy üstün olursa, hamımız konsensusla onu nəzərə alırıq və bunu da jurnalistlərdən anlayışla qarşılamalarını gözləyirik. O ki, qaldı namizədliyin irəli sürülməsi məsələsinə, bizim üçün, müsavat partiyası üçün prioritet variant, prioritet hədəf demokratik düşərgənin, real müxalifətin seçkidən kənarda qalmamasıdır. Bizim üçün qırmızı xətt budur. Biz bu qırmızı xətti qəbul edərək mövqeyimizi bir il əvvəlcədən bildirmişik və indi də həmin xətti davam elətdiririk. Və bunun üçün də Milli Şuranın vahid namizədlə iştirak etməsi bizim üçün ən öncəlik təşkil edən bir variantdır. Bu variant olmayacağı təqdirdə digər namizədin irəli sürülməsini qəbul etmişik və bu da olmayacağı təqdirdə Müsavat Partiyası təbii ki, seçkilərdə iştirak etmək əzmindədir. Yəni, biz bütün variantları nəzərə alırıq ki, siyasi qüvvənin A, B və s. variantları olmalıdır ki, heç bir halda siyasi qüvvə özünü kənar qüvvələrin girovuna çevirməsin, kənar qüvvələrin qərarlarından asılı vəziyyətə salmasın. Bu baxımdan biz heç bir halda bu seçki meydanını, bu seçki prosesini hakim ailənin, Əliyevlər ailəsinin öhdəsinə verməyəcəyik, boş buraxmayacaq. Bizim mövqeyimiz bundan ibarətdir. Eldar bəy bu arada fikrini bildirdi. Çox yaxın günlərdə bu məsələlər müzakirə olunmalıdır və qərarlar qəbul edilməlidir. Hər halda bizim mövqeyimiz budur. Səbəb bütün qüvvələr Milli Şuranın axıra qədər yəni birliyinin qorunub saxlanmasında yəni qarantlıdırlar mı? Yəni buna təminat var mı ki, Milli Şura öz birliyini axıra qədər qorunub saxlayacaq? Çünki çox gərgin görünür ki, 2-3 saat elan elədiyiniz müzakirələr 6 saata qurtarmış. Yəni, bir var ki, siz bizdən, Eldar bəydən toplantının sədri kimi, məndən də bu iclasda iştirak edən bir partiya lideri kimi sessiyada qəbul edilən qərarlardan, gedən müzakirələrdən suallar verirsiniz və biz də fikrimizi bildiririk. Bizim mövqeyimizi soruşursunuzsa, biz başqa məsələlər haqqındadır. Mövqeyimizi bildirə bilərik, ancaq bu sessiya aidiyyəti olmayacaq. Bu bizim partiyaların, siyasi qüvvələrin, yaxud bizim şəxsi mövqeyimizdir.
Amma sual verəndəki belə qüvvələr varmı, buna cavab vermək biraz çətin olur. Mən əminəm ki, Milli Şuradakı bütün qüvvələr öz vəzifələrinin məsuliyyətini qəbul edirlər, Milli Şurada iştirakın önəmini qəbul edirlər və sona qədər də qəbul edəcəklər. Eyni zamanda Müsavat Partiyası üçün də bu məsələ həddindən artıq önəmlidir, çünki söhbət ölkəmizin, xalqımızın taleyindən gedir və bu məsələdə biz sonacan kompromislərə hazırıq, konsensus axtarışlarına hazırıq və bunu dəfələrlə nümayiş etdirmişik və bundan sonra da nümayiş etdirəcəyik. Eldar bəy, Rüstəm İbrahim bəyovun telefonla qoşulanda bu ehtiyat namizədin müəyyənləşdirilməməsi ilə bağlı kişi onlar ibarət oldu. Çünki Milli Şura özü qərar versin. Təbii, təbii. Qurumun sədri olaraq Rüstəm İbrahim bəyovun bu qərarsızlığı Milli Şuradakı, Milli Şura daxilindəki çitrəliyi aradan qaldırmamaq belə deyək qərarı. Necə qiymətləndirirsiniz? Sizcə Rüstəm bəy özü konkret bir mövqe açıqlasaydı, müzakirələr bu qədər gəliz, bu qədər çətin fondan çıxmaz, daha asan olmazdı. Biz mən hesab edirəm ki, Rüstəm müəllim düz hərəkət edir. Rüstəm müəllim bir Milli Şuran sədri kimi imkan verdi ki, Milli Şura çox ciddi bu məsələni ətraflı müzakirə edib bir qərar qəbul eləsin. Rüstəm müəllim dedi ki, Milli Şuranın qərarını o dəstəkləyəcək. Ona görə də mən hesab edirəm ki, bu çox düzgün yanaşmadır. Hər halda polemika pis deyil. Bəzən deyirlər ki, Azərbaycanda sabitlikdir, başqa ölkələrdə hakimiyyətlər dəyişir, nə bilim, qeyri-sabitdir. Polemika bu yaxşıdır, diskussiyalar yaxşıdır. Səsvermə nəticəsində hansısa bir qərarların az səslə, üstünlüyü ilə qəbul olunması bu çox yaxşıdır. Bu demokratiyadır, bu pluralizmdir. Niyə bundan çəkinmək lazımdır? Mən istəyirəm ki, bugünkü müzakirələr də çox faydalı müzakirələr idi və son qərar da qəbul olundu və biz bu yolla işimizə davam etdirəcəyik. Təşəkkürlər. Allah əziyyətlərinizi yerdə qoymasın.